Tanınan turizm saytının siyahısında birinci yerdə muzeyləri, kilsələri, sarayları və yaşıl parkları ilə Böyük Britaniyanın ən böyük şəhəri olan London dayanır. Saytın web səhifəsində ən maraqlı adalar, ekzotik ölkələr, müxtəlif tur paketlər və kruizlər turistlər üçün təklif olunur. Dünyanın ən romantik şəhəri kimi qəbul edilən Paris, siyahıda ikinci, tarixi gözəllikləri ilə insanı valeh edən İtaliyanın paytaxtı Roma isə üçüncüdür. Növbəti yerlərdə Yunanistanın ən böyük adası olan Krit, tropik təbiətin hakim olduğu Bali, hər il təxminən 5 milyon turist qəbul edən bəyaz qumlu çimərlikləri, ecazkar təbiəti ilə məşhur Phuket adası, zəngin sənət tarixi ilə ziyarətçilərin diqqətini çəkən Barcelona, üç böyük imperiyanın paytaxtı kimi tarixin hər üzünü görən, başdan başa zəngin mədəniyyət abidələri ilə dolu olan və iki qitədə yerləşən İstanbul, Şimali Afrikanın ekzotik şəhərlərindən olan Mərakeş və Ərəb yarımadasının ən inkişaf edən ölkələrindən Birləşmiş Ərəb Əmirliyinin Dubay şəhəri qərarlaşıb.